Azərbaycanda fəaliyyət göstərən bir çox siyasi partiyaların gənclərlə iş şöbəsi yoxdur. Siyasi proseslərdə gənclərin aktivliyi statistikaları əsasən çox azdır. Ümid Partiyası sədrinin təbliğat və təşviqat məsələləri üzrə müavini Tamilə Qulamı qeyd edir ki, iqtidar yalnız Yeni Azərbaycan Partiyasına təmsil olunan gənclərə diqqət ayırır və müxalifətə təmsil olunan gənclərə qarşı repressiyalar davam edir. Bugün Azərbaycan gəncliyinin siyasətdə iştirakçılığının az olmasının əsas fundamental səbəblərindən biri yetkin siyasi güc halına gəlməməsinin, iqtidar müxalifət mübarizəsində demək söz sahibi olmamasının əsas səbəblərindən biri budur ki, iqtidarın repressiyaları, müxalifətin nəticəsizlik sindromuna görə gənclər əsas bunun üçün siyasətə qarışmırlar. Ancaq demək bundan da əlavə böyük problemlərdən biri odur ki, Azərbaycan gəncliyi, Azərbaycan insanı ümumiyyətlə, Azərbaycan vətəndaşı iqtisadi siyasi problem, iqtisadi sosial problemlərə görə demək siyasətdən uzaq durmağı üstün tutur. Çünki o həyatını, yaşayışını təmin etmək üçün bu məsələlərini həll etməyə can atır. Ona görə də siyasət onun üçün ikinci planda qalır. Azərbaycanda etirazçı təbəqə daha çoxdur. Azərbaycan, dediyim kimi, Azərbaycan gəncliyinin siyasətə qarışmaması tək gənclikdən ibarət deyil. Azərbaycan insanı siyasətə qarışmır bugün. Amma təəssüflər olsun ki, məsələn, bugün Azərbaycanda cəmiyyətin bünövrəsinin inşası yanlış qurulur. İqtidarın repressiyalarıdır, baskılarıdır, təzyiqləridir. Gənclər kənarda qalır. Bizdə sistem həm müxalifətdə, həm də iqtidarda çox yanlış qurulub. Nəinki biz tək ölkənin düzəlməsi, demokratikləşməyə gedən yol, bunların hamısı təkcə iqtidarın yox, həm də iqtidar, müxalifət, cəmiyyət üçlüyünün, yəni bu üç bucağın apardığı mübarizə nəticəsində olur. Müxalifət gənclərinə sahib çıxmalıdır. İqtidar sadəcə olaraq yapın iqtidarıdır, yapın hakimiyyətidir, yap üzərində qurulub, yap gəncliyini qoruyur. Məsələn, biz gənclərdən danışırıq. Gənclər günündə, mən bunu dəfələrlə qeyd etmişəm, gənclər günündə siz baxın, böyük bir tədbirlər keçirilir Azərbaycan gəncliyi deyərək, qələmə verilərək tədbirlər keçirilir. O tədbirlərdə heç bir Azərbaycan gənci, Azərbaycanın müxalifətində olan gənclər yoxdur. Ancaq yapın gəncliyinə daha çox münasibətin fərqli şəkildədir iqtidar. Ancaq hakimiyyətdə olan zaman biz olduğumuz partiyanın gənclərinə sinə gərməli deyilik. Olduğumuz partiyanın gənclərini qorumalıyıq, biz Azərbaycan insanını qorumalıyıq. Ona görə də ümumiyyətlə cəmiyyətdə, gənclikdə, daha çox ictimai sektorlarda, daha çox dövlət təşkilatlarında gənclərin öndə getmələri, kadr kimi yetişdirməli çox önəmlidir. Demək, zehniyyəti güclü olan, ölkəsinin gələcəyi üçün çalışan bu gənclərə daha çox yer vermək lazımdır. Çünki onların qarşısını almaq dövlətin gələcəyinin qarşısını almaqdır. Dövlətin gələcəyinə gedən gözəl yolların əngəlləməkdir. Azərbaycan iqtidarı yalançı qəhrəmanları şişirdir. Həmin o qəhrəmanlar şişən zaman onun apardığı mübarizəsindəki problemlər qabardılandan sonra bir iynəyə bənd olaraq həmin o şarlar partladılır. Və həmin şarlar partladığından zaman cəmiyyətdə inamsızlıq, ümitsizlik bir daha özünü aşkar göstərir və insan, Azərbaycan insanı, Azərbaycan vətəndaşı artıq müxalifətə inanmır və deyir ki, elə ondansa bu Azərbaycan hakimiyyətində kimdirsə o qalsın.